peyvəndin vurulması əks göstəriş olan insan sayısı çox azdır. Hansı insanlar əks göstərişdir? İmmun sistemində problem olanlar. Bunlar zaten immun sistemindən problem olduqlarını bilirlər. Məsələn, bir adam reumatoid artritdir, reumatizması var. Səhərdən axşama qədər oynaqlarını oynayır. Buna peyvənd vurulmayacaq. Bu adam zaten bilinir ki, bu adam peyvənd vurulmayacaq. Yəni özü bilir, artıq insan özünün problemini bilir. Ki, bu adam bilir ki, immun sistemində problem var. Yəni onu həkim müayinə etdi, etmədi. Etmədi, bu artıq bilinir. Sonra bir adama böyrək götürülür. Bu adama sən peyvənd vura bilərsən. Peyvənd, yəni böyrək götürülmüş insan xəstəlik tarixini çox vaxt, yəni qarşılaşdığı 100 həkimdən 98-dən daha yaxşı bilir. Buna peyvənd vurulmayacaq. Sonra insanlar var ki, məsələn də kimyoterapiya alır onkoloji xəstəliklərdə. Bunun peyvənd vurmağa halı var. Bunu zaten immun. Əlbəttə vurdurmamalıdır, zaten vurulmaz da onlara. Yoxsa məsələn insanlar nə deyirlər? Deyirlər ki, mənim allergiyam var. Ya bir dəqiqə dayan, sən 15 il bundan əvvəl ara vuranda 2 dəfə dodağın şişib. Tamam, allergiyam var, başa düşdük də. Peyvənd nədir? Görürsən, arıya qarşı peyvənd allergiyam var. Kiminin pomidora qarşı allergiyası var? Kiminin çörəyə qarşı allergiyası var? Bir dəfə allergik xəstələrdə, yəni allergik xəstələr lap götürək ki, baxsan mən bu. Amma peyvəndin hansı komponentinə qarşı allergiyam var? Əlbəttə ki, peyvənd allergik reaksiya yarada bilər. Demək, peyvəndə allergik reaksiya hardan əvvəldən ölçə bilərikmi? Yox. Peyvənd sənə vurulacaq. Əgər ona qarşı allergen olarsa, artıq sənə bir daha peyvənd vurulmayacaq. Bir dənə də kağız verəcəklər ki, bu adama peyvənd vurdurmaq olmaz. Yəni bir dozanı qəbul edəcək, amma bir dozanın onun həyatının riski də ola bilər, həyatının sonu da ola bilər. Əlbəttə həyatı riski ola bilər, amma belə bir şey var. Məsələn, da mən Sinovac peyvəndini 2 dəfə vurdurdum xəstəxanamızda. Elə xəstəxananın içində də işə getdim də, yəni elə ordaydım. İkincisində isə öz xəstəxanamızda deyildi. Məsələn, bu Pfizer vurduranda başqa yerə getmək məcburiyyətinə qaldım. Və orada peyvənd vurulandan sonra bir 10 dəqiqə oturdum bu şey xəstəxananın qabağındakı maşında, cəmaətin gözünün qabağında. Ki birdən məndə allergiya olsa, vaxtında daxil eləsinlər. Əlbəttə ki, vaxtında bir dənə iynədir də, deksametazon. Bir dənə vurursan, vəssalam. Heç allergiya özünü göstərmədən itir gedir. Başa düşürsünüz? Yəni peyvənd vurandan sonra 10 dəqiqə, 15 dəqiqə, 20 dəqiqə oturun xəstəxanada, peyvənd vurdurduğunuz yerdə. Bir şey olursa sistem də adrenalində deksametazondur. Vurursan, vəssalam, sən heç deyirsə ki, biraz bədənim qaşındı, biraz şişdi, dərman vurdular, o da keçdi. Amma həkim, bilmənalı şəkildə siz dediniz ki, onkoloji xəstələrdir, şəkərli diabetlər... Kimyoterapiya alan onkoloji xəstələr. Ancaq kimyoterapiya alan. Kimyoterapiya alan, radioterapiya alan... Böyrəkdən, böyrək çaşmazlığı olan, yəni ki, bir böyrəklə olan... Yox, yox, bir böyrəklə olan insan böyrək çaşmazlığı demək deyil. Böyrək köçürülmüş insanlara. Amma böyrək çaşmazlığı olan və dializ xəstələri, onlar peyvənd oluna bilərmi? Onlar peyvənd oluna bilər. Yəni bunun heç bir fəsadı yox. Siz həkim olaraq məsləhət görürsünüz ki, hər kəs peyvənd olunsun. Yəni bu Əlbəttə ki, mən özüm, mənim ailəmdə hər kəs, anamdan xaric, hamı peyvənd olunur. Üçüncü dozan olunur. Ananızda yəqin müəyyən bir səbəblər Xeyr, heç bir səbəb göstərmir. O günlərdə onunla danışdım. Dedi ki, qorxuram bala. Amma mən də onu başa düşürəm. Bəs necədir? İndi yaşlı insandır. Adam özünə görə qərar verib. Mən onu məcbur eləmək kimi bir şey yoxdur. Çox vaxt cəmiyyətdə elə qorxu xofu var. İnsanlar arasında, peyvənd olmayan insanlar arasında çoxunda elə qorxu xofu var ki, bizdən mən peyvənd olunsa bunun keçmiş insanda adam məsələn deyir ki, durduğum yerdə birdən işə düşərəm, ölüb eləyərəm. Adam bundan qorxur. Bunu başa düşmək olar. Bir də ki bizdə tək tük, yəni çoxluq təşkil edir. Mən məsələn nə edir amma? Mən məsələn bax nə edir? Məsələn bax onu əmilə, əmi uşaqlarımın və s. hansısa qohumların toyuna çağırdılar. Dedim getmə ana. Getmə. Və bundan sonra heç gedə bilməyəcək, çünki COVID pasportu yoxdursa. Əlbəttə ki, indi yəni məsələn rayondakı bəzi, məsələn o günlərdə qardaşım düşdü ki, gəl sən aparım Oğuzda gəzək. Dedim getmə. Dedim niyə dincəlməyə gedirəm? Dedim sən gedəcəksən restorana, ora bura girəcəksən. Özün ki, şey xəstəliyin yəni, artdığı vaxtı. Yəni insan daha tez yorulur, əlbəttə ki, daha yəni, tez çəkir. O da başa onu. Düşdü. O da başa düşdü. Məsələn oturub evdə maksimum nə edir? Aşağıda marketə gedir. Özü üçün şəhərdə belə parkda zadda gəzir, hamıdan ayrı. Hə bax o da elə yanır. Bir də bilir ki, biz də yəni evə gəlib girib çıxan insanlarda peyvənd olunmuşuq, bir şəkildə cey davranırıq, diqqət davranırıq. Məsələn o olmuyor. Biz cəmiyyət də belə davranmalıdır. Hər kəsə peyvənd vurmaq olmaz. Amma digər o peyvənd vurulması imkanı olan insanlar peyvənd olunmalıdır ki, peyvənd oluna bilməyən insanların da canını qoruyaqdır. Bu da bizdə, bizim əzizlərimizdir də. İndi biz necədir? Xəstələnən, ölən hamısı kiminsə əzizidir, kiminsə atasıdır, anasıdır, bacısıdır. Başa düşürsünüz? Bu insanların qəlbinə nə qədər ziyan vurur? Nə qədər onları həyata küstürür? Yəni biz niyə insan başqa insanların canını qorumağa çalışmayaqdır? Peyvənd tamam, peyvənd insanın özünü çox da qorumur. Və
Bəli, peyvənd olan insan da İnsan da yoluxa bilər. Onu da öldürə bilər. Daha yüngül keçirir. Çox daha yüngül keçirir, bəli. Amma ölmə faktı da ola bilər. Peyvənd ölmə faktı da ola bilər. İndi mən onu da sizə söyləyəcəm. Amma qardaş, peyvənd olunmaq xəstəliyin yayılmasını azaldır da. Ona görə də daha çox vaksin bu prosesi. Bəli, bəli. Zaten lazımdır. Bundan sonra ancaq peyvəndlə hərəkət etmək olacaq. Baxın. Biz özümüz üçün hər şeyi düşünmək lüksünü göstərə bilərik. Hər istədiyini düşünə bilər. Amma bugün dünyada 7 milyard insan var. Dünyada 2-3 milyard insan çox ciddi, hətta 4 milyard deyək də, çox ciddi qanunla yaşayan mədəni dövlətlərdə yaşayır. Və onlar da vətəndaşların yoluxmasına imkan verməyəcəklər. Çünki dediyim kimi, bu eyni zamanda iqtisadi bir problemdir. Məsələn, Çin neyini yiyir? Çin baxır ki, bir yerdə 2 dənə xəstə çıxdı, şəhəri bağlayır. Mən bir vaxtda bunu danışmışdım. Əslində, epidemiyanın qabaranmaq çox asandı. Çox asandı. Hamını 2 həftə bağlayır. Şəhərə giriş-çıxış bağlanır. Yox, hamını 2 həftə bağlayırsan evinə, heç marketə də çıxmır. Su, epidemiya bitir.